Salam əziz izləyicilər, yenidən hər birinizi xoş gördüm. Bugün 5-ci sinif şagirdləri üçün, KSG üçün birinci variantı izah eləmişəm. Bu isə ikinci variantdır. İkinci variantı izah eləyirəm. Xahiş edirəm, əgər videonu bəyənsəniz, bəyənmə işarəsini vurarsınız. Rəy bölməsində öz fikirlərinizi yazarsınız. Başqa hansı siniflərin testlərini istəyirsinizsə, onu da rəy bölməsində qeyd edin. Çalışacağım sizin istəklərinizi nəzərə alım. Gəlin başlayaq birinci sualdan. Birinci sualda hansı adi kəsir 0,2 onluq kəsirini ifadə etmir? 0,2 bərabərdir. Bu olacaq 10,2 və yaxud da bunu ixtisara aparsam olacaq 5/1. Baxın, 10,2 A variantındadır, 5/1 B variantındadır. Deməli, C variantı bizə doğru cavab olacaq. Yəni bu istəmondakı kəsini ifadə etmir. Keçək ikinci sualımıza baxaq. Boş xanaya hansı ədəd yazmaq olar? 4 üzərinə gəl 0,3 üzərinə gəl boşlama verib bərabər 4,36. Bu ikisinin cəmi edəcək 4,3 üzərinə gəl, bura x yazıram, 4,36. Və buradan x tapmaq üçün 4,36-dan çıxmalıyam 4,3-ü. X bərabərdir 4-dən 4-ə çıxıram 0, 3-dən 3-ə çıxıram 0 və burada 6 qaldı. İstəsəz 6-6 da yaza bilərsiniz, əgər belə çıxmaq sizin üçün çətindirsə. 6, 0, 0. 0-dan 6. Bu da olacaq B variantında. Keçək 3-cü sualımıza. Ən böyük hansıdır? Mən bu sualı 6-6 yazıram. Daha rahat olur onda. 0,0023. 0,023. Yəni 1023. Bir də 0-dan 0,23. Bunu silək. 23. Baxın, uşaqlar, burada bu hissəyə baxın, tam hissəmiz hamısında 0-dır. Onda bir hissəmiz isə bunda 2-dir. Deməli, bu ən böyükdür. Bunlar isə kiçiklərdir. İndi bu ikisini də müqayisə eləsəm, bax, bu ikisini müqayisə eləsəm, görürsünüz, bu bundan böyükdür. Deməli, burada ən böyük budur, birinci budur, sonra budur, ikinci, sonra isə ən kiçik budur. Müqayisə eləmək istəsəz, o birisilərdə, yəni, dedim. Deməli, bizim cavabımız olacaq 3-cü. O da olacaq, hansı variantda? A variantı. Təbii ki, 3-də A variantı olacaq. 4-dən sualımıza baxaq. 5 üzərinə gəl 10-da, 5 üzərinə gəl 100-də 4 ifadəsini onluq kəsir şəklində göstərin. Bu 5 damımızdan işimiz yoxdur, bunu yazırıq. 5-i 10-a böləndə 5-i yazıram, vergidən sonra, deməli, 1-0 olduğuna görə, bir ədəddən sonra vergül qoyacağım. Bax, bir ədəddən sonra vergül qoyum. Oldu, sistemında 5. 4-ü yazıram. Sürətdə nə verilib yazıram. İndi vergülümü qoymalıyam. Baxıram ki, burada 2-0 var. Deməli, mən 2 ədəddən sonra vergülümü qoymalıyam. Amma mənim bir ədədim var. Mən bura 0 yazıram. 2 ədəd oldu. 2 ədəddən sonra da vergülümü qoyur və qarşısına bir dənə 0 atıram. Və bunları toplayıram. 0-dan 4, 0-dan 5 və 5. Bunları toplayaq. 4, 5, 5. 5-dən 54. Bu da uyğundur A variantına. 5-ci sualımıza baxaq. 5-ci suala baxaq. Hasili tapın. 0-dan 10.000-də 34 vurulsun 100. 100-ün yanında 2-0 olduğuna görə vergili 2 dəfə sağa gətirəcəm. 1-2. Gəlib düşəcək bura. Yəni olacaq 0-dan 34. Bunu silim. Bərabərdir 0-dan 34. Bu da olacaq C variantı 5-də. 6-cı sualımıza baxaq. 5,5 vurulsun 2,4 hasilini deyir tapın. Elə bil 55-i 24-də vurursunuz. Vurun. Sonra vergülümüzü qoyarıq. 4-5-in 20-0-2 yadda 22-də yadda 22. 2-də 5-in 10-0 bir yadda, 2-də 5-in 11-də yadda 11. Bunları toplayaq. 0, 2, 3, 1. İndi vergüllərimi baxım, görüm, haradan qoyuram. Burada vergüldən sonra 1 ədəd var. Burada da 1 ədəd var. Deməli, mən 2 ədəddən sonra vergül qoymalıyam. 1, 2. Bu 2 ədəd keçəndən sonra vergül qoymalıyam. Bu 0 mənası yoxdur. Bunu silə bilərsiniz. 13,2. O da olacaq. Deməli, C variantında. 6-cı sual C variantı.
7-ci sualımıza baxaq. Hesablayın. 6 tam %58 üzərinə gəlim 7 tam %32. Gəlin bunları toplayaq. 0 1 yadda 8 1 yadda 9 13 vergilimizi də qoyaq. 13 zamanda 9 bu 0-ın mənası yoxdur. Silə bilərsiniz. Yenə deyirəm. Cavabımız olacaq B variantı. 7-ci sualda B variantı. Keçək indi 8-ci sualımıza. 3 tam onda 6 çıxılsın. 1 tam %34. Tam-tamın altından yazıram. Boş olan hissəyə 0 yazıram. 0-dan 4 çıxa bilmirəm. 10-dan 4 çıxıram. 6, 5 qaldı. 5-dən 3 çıxıram. 2, 3 var. 3-dən də 1 çıxıram. 2. 2 tam %26. Bu da uyğundur A variantına. Keçək 9-cu suala. 2 ədədin cəmi 3 tam %25-dir. Ədədlərdən biri digərinin 4 dəfə çoxdur. Bu ədədlərdən böyüyü hansıdır? Deməli, biri x-dir, o birisi 4x-dir. Çünki ona 4 dəfə çox idi. Cəmləri 3 tam %25 idi. X ilə 4x-i topladım. Oldu 3 tam %25. 5x-imiz bizim bərabərdir 3 tam %25-ə. X bərabərdir. 3, 5-ə bölünmür 0 atıb tam ayırıram. 32-ni bölünən 5-ə. 6 dəfə 30. Burada 2 qaldı. 2 ilə yanına 5 gəlim. 25 də 5-ə bölünür 5 dəfə. 0 tam %65. Və bu ədədlərdən böyüyünü tap deyil. Böyüyünü tapmaq deməli burada x kiçikdir. 4x böyükdir. Deməli böyüyünü tapmaq istəyirəmsə x-in qiymətini 4-ə vurmalıyam. 4-ü vuracağım 0-dan %65-ə. 4 dəfə 5-in 20-0-2 yada. 4 dəfə 6-ın 24-2 yada 26. 2 yada 4-ü 0-a vuram 0 yadındakı 2. Və vergilimi də qoydum 2 tam onda 6 və yaxud da 2 tam 160. Bunun mənası yoxdur. Sildim onu. Çünki variantda bizdə ondan verməyib. Deməli neçənci idi o? 9-cu idi də. Hə, cavab bura düşüb. Gəlir bu hissəyə düşür. Deməli 2 tam onda 6. Bu da olacaq C variantında. Keçək 10-cu sualımıza baxaq. 5 tam onda 9 vurulsun. 7 tam onda 9 hasilin təxmin hansına atıradığı yaxındır. Yəni deyirəm, bunu təhlilərə qədər yuvarlaqlaşdır. Bunu da təhlilərə qədər yuvarlaqlaşdırır. Deməli, bu olacaq 6, bu da olacaq 8. 6-ın da 8-ə vuranda deyəcək 48. Bu da uyğundur A variantına. 11-ci sualımıza baxaq. 22 bölünsün 4. İsmətdə vergilən sonra neçə rəqam var? 22-ni bölək 4-ə. 5 dəfə 4-ün 20. 2 qalır. 20-ni də 4-ə bölünür 5 dəfə. Vergilən sonra neçə rəqam var? 1 dənə. 1 dənə bax, 1 dənə 5 var. Vergilən sonra. Ona görə cavabımız olacaq B variantı. 12-ci sualımıza baxaq. 12-ci sualımıza baxaq. Deyir ki, 0 tam 1258-i bölürəm 0 tam 1008. Bax, deyirəm 1258, 1008. Deməli, mən bunu vergilən azad edilmək üçün neçə vurmalıyam? Vergilən sonra 3 ədəd varsa, deməli 3 sıfırıya, yəni 1000-ə vurmalıyam ki, sıfırların sayı qədər vergil sağa gəlsin. Yəni gəlsin, vergil düşsün. Bax, bir dəfə gəlib çıxacaq bura, bir dəfə gəlib çıxacaq bura, bir dəfə də gəlib çıxacaq bura. 3 sıfır olduğuna görə gəlsin, axırıncı bura düşəndə artıq olacaq 258, yəni vergildən azad olur. Ona görə biz deməli bunların hər birisini 1000-ə vurmalıyıq. Cavabımız olacaq B variantı. Keçək 12-ci sualımıza. 12-ci suala baxaq. 13-ə daha doğrusu. 13-ə baxaq. 2 bölünsün 5. Üzərinə gəl 0-dan %4. Bölünsün 2. İfadəsinin qiyməti hansı ədəd düzgün ifadə edir? 2-ni 5-ə böləm. Bu eləcə 0,4. Baxın, 2-ni 5-ə böləndə 2 5-ə bölmə. 0 atıb damar. 2-nin yanına 0 atıram. 20. 20-ni də 5-ə böləndə 4 dəfə. Bu oldu 0,4. Bu da olacaq 0-dan %2. Bunu silim. Mani olmasın bizə. Bu olacaq 0,4. Üzərinə 0,2 gəlcək. Bərabərdir. Bax, bunu da 6-6 tutub bilə bilərik. 0,2-nin üzərinə 0,4 gəlirsiniz. Boş olan sizə 0 yazın. Sizə mani olmasın. 0,42. Bax, burada bunu hesablaya bilərsiniz. Yəni, 6-6 yazmasınız. Bax, vergildən sonra vergil 0-dır. Hər ikisində o heç. Bu, onda birin 4-dür. Burada boşdur. 4-dün sizə 0 gələrsiniz, 4 yazarsınız. Bunun da %1-i
Demek sıfırdı, bu da iki. Sıfırın üzerine iki gendi iki. Alt alta topladım. Dedim, olabilir ki kimese çetinlik törede bilirik. Alt alta toplamak rahat olur onun için. Cevabımız olacak C variantı. 14. sualımıza bakaq. Deməli 3 sayı 55 bölürüm 5'e. Qismətini tapın. 3 5'e bölümü 0 atıb tam ayırım. 35'e 5'e bölüm 7 dəfə. 7 5 35. 5'i de 5'e bölüm 1 dəfə. Olacaq 0'dan 71. Bu da olacaq A variantı. Və sonuncu, nəhayət sonuncu sualı gəldik. Deyir ki 16 tam 16 tam 18 bölünsün 4 və 45 tam 18 ədədlər arasında hansı şey yazılmalıdır? 16'ın 4'e bölüm düşecek 4 dəfə. Vergini koyacağım. 8 dəfə bölüm 2 dəfə. 4 tam 12 və 45 tam 18. Təbii ki bu böyük olacaq. Bu da uyğundur A variantında. Belə, əziz izləyicilər, 5-ci sinif şagirdləri üçün kesiqi 3-ün izahını verdim. Hər iki variant üzrə. Bəyəndinizsə bəyənmə işarəsini vurun. Kanala abunə deyilsinizsə abunə olun. Rəy bölməsində öz fikirlərinizi yazın. Başqa nə təklifləriniz varsa yaza bilərsiniz. İzlədiyinizə görə hər birinizə təşəkkür edirəm.